Rusiya hökuməti miqrantlarla bağlı yeni qərar verdi. Bundan sonra Rusiya bu ölkənin vətəndaşı olmaq istəyən əcnəbilərə xüsusi viza verəcək. Bununla da əcnəbilərin Rusiya vətəndaşlığını alması asanlaşacaq. Amma təbii ki, əcnəbilərin müəyyən tələbləri yerinə yetirməsi də lazımdır. Daha ətraflı Moskva büromuzun müxbiri Akşin Sabiroğlu'nun reportajında. Əcnəbilərin Rusiya vətəndaşı ola bilməsi üçün onların xüsusi komissiyanın iştirakı ilə rus dili üzrə müsahibədən keçmələri kifayət edəcək. Bunu Rusiya Miqrasiya Xidmətinin vətəndaşlıq işləri üzrə deportasiya müdürü Valentina Kazakova bugünkü mətbuat toplantısında dedi. Onun sözlərinə görə Rusiya vətəndaşı olmaq istəyən əcnəbilər öz ölkəsinin vətəndaşlığından imtina etməli və həmişəlik Rusiyaya yerləşməlidirlər. Əcnəbiləri biz zorla Rusiya vətəndaşlığına qəbul etmirik. Buna onlar özləri öz iradələri ilə qərar verirlər. Yeni qanun da Rusiya vətəndaşlığı almaq istəyən və xaricdə yaşayan soydaşlarımıza kömək etmək məqsədi daşıyır. Bilirik ki, belə insanlar az deyil. Yeni qanun Moskvada yaşayan bəzi həmvətənlərimizi sevindirirkən, bəziləri isə bunun heç bir şeyi dəyişdirməyəcəyini düşünür. Mənim valideynlərim 90-cı illərdə Azərbaycandan Moskvaya gəliblər. Baxmayaraq ki, mən özüm burada anadan olmuşam və təhsilimi də burada almışam. Valideynlərim Azərbaycan vətəndaşı olduğu üçün hələ də vətəndaşlıq ala bilməmişəm. Ümid edirəm ki, yeni qanun bu məsələnin həllində faydalı olacaq və mən vətəndaşlıq ala biləcəm. Я смогу получить российское гражданство. Yəni bizim üçün viza olmadığı üçün, yəni mənim üçün faydası yoxdur. Mənim üçün fərq eləmir. Yəni mən postoyanlı burada qalmıram. Yəni müvəqqəti gəlirəm, 3 ay, 5 ay işləyib gedirəm. Yəni ondan ötürü bu qanun çıxıbdı deyən indi mən gedib vətəndaşlıq üçün müraciət eləməyəcəm ki. Rusiya Miqrasiya Xidməti son bir il ərzində ölkəyə gələn xarici vətəndaşların bir öncəki ilə nisbətən 30% azaldığını açıqladı.